politoloq Zeynal Ənrəliyev bizimlə birbaşa bağlantıda. Ona da bəzi suallarımız olacaq. Zeynal bəy, salam, sabahınız xeyir olsun. Salam, sabahınız xeyir. Mühüm beynəlxalq tədbirlər ərəfəsində bəzi qərb dairələrdən Azərbaycana qarşı hücumlar görürük. Bunu zaman-zaman şahid oluruq. Bunun artmasının səbəbi nədir belə beynəlxalq tədbirlər öncəsi və yaxud da müddətində? Çox böyük təəssüflər olsun ki, Avropa Birliyində, ümumilikdə Avropa institutlarında təmsil olunan təşkilatlar, şəxslər erməni diasporunun əlinin altında fəaliyyət göstərir. Yəni, onların maliyyəti altındadırlar. Bir müddət əvvəl də, yəni, daha doğrusu elə ötən günlərdə Avropa Parlamentinin Almaniyadan olan deputatı Abdullah Bey Azərbaycan əleyhinə çox qərəzli açıqlamalarla çıxdı. Bu, Şirab Beyin ilk açıqlaması deyil. Bundan əvvəl də Alman siyasəti Azərbaycanı hədəf etmişdi və haqsız olaraq hədəf etdi. Bu dəfəki hədəf növbəsi də siyasi məhsuslarla bağlı oldu. Yəni, COP29 tədbiri zamanı biz bu cür hadisələrin təbii ki, şahidi olacaq. Səhvələrlə də olub ki, İslam oyunları çərçivəsində Formula 1, Avropa oyunları çərçivəsində Eurovision mahalli müsabiqəsində zamanı da bu cür ittihamlara biz rastlaşmışdık. Təbii ki, onlar başa düşməlidirlər ki, Azərbaycanla hələ dilində danışmaq mümkün deyil. İstəyir hansısa bir təşkilat olsun, istəyir hansısa bir deputat olsun, laf elə istəyir Avropanın ən böyük ölkələrindən birinin prezidenti olsun, konkret olaraq Emmanuel Macron'u nəzərdə tuturaq. Yəni, Azərbaycanla hədə dilində danışmaq mümkün deyil. Azərbaycan prezidentinin çox güclü siyasi iradəsi var və bütün həmin o ittihamlara Azərbaycan tərəfinin layiq bir şəkildə cavab verir. Öz müstəqil siyasətini apara bilir Azərbaycan xalqının mənasələrinin uzun olaraq Azərbaycan dövləti. Bunun açması budur ki, həmin şəxslər erməni diasporunun ixtisasından hərəkət edirlər, daha da onların maliyyəsindən hərəkət edirlər. Açıq şəkildə ermənilərdən pul qopatmaq məqsədi daxil bu cür ittihamların əsas səbəbi məqsədidir. Bəs ümumiyyətlə bu hücumları təşkil edənlər hardan idarə olunur? Bu hücumları təşkil edənlər eyni mərkəzlərdir. Amerika Birləşmiş Ştatlarında və Avropa Birliyində çox güclü erməni diasporu fəaliyyət göstərir və onların həmfikirləri, onlarla həmfikir olan qruplar, dövlətlər Cənubi Qafqaza sülh və sabitliyin yaranmasını istəyirlər. Onlar artıq görürlər ki, Azərbaycan öz torpaqlarını azad edib və sülh müqaviləsinə doğru irəli doğru addımlar atılır. Məlum oldu ki, Azərbaycan və Ermənistan arasında bununla bağlı çox mühüm danışıqlar gedir. Yəni, müəyyən məsələlər artıq həll olunur və sülh müqaviləsinin imzalanması istiqamətində addımlar atılır. Bu, həmin qüvvələri narahat edir. Çünki bu, Cənubi Qafqazda güclü iqtisadi, həm siyasi işbirliyinin yaranmasına gətirib çıxaracaq və Azərbaycan və Ermənistan arasında düşmənçiliyin bitməsinə səbəb olacaq addımlar. Əllərində olan bütün mümkün vasitələrlə tək Azərbaycanı tənqid etmirlər, həm də Ermənistan rəhbərini təzyiq edirlər ki, sülh müqaviləsindən kənara qaçsın, yəni sülh müqaviləsinin imzalanmasın. Çünki onlar məhz bu müharibədən, bu ermənilərin demək bu müharibəsindən faydalanırlar. Yəni, diasporun əsas işi məhz budur ki, ermənilərə əzillə vururlar, yəni Azərbaycan, Türkiyə, dişdi, belədir, elədir. Yəni, əsas məsələ məhz budur. Bunun həll olunmasını istəmirlər. Var güclərindən də çalışırlar ki, Azərbaycana qarşıqları yaxma kampaniyası aparsınlar, Azərbaycanı kütləsinlər, COP29 tədbirindən mani olmağa çalışsınlar. Yəni, biz Fransa deyilik. Fransa məlum olduğu kimi Olimpiya oyunlarının əlini üzünə bulaşdırdı. Məhz bunun da heyfini həmin dairələr Fransa'da daxil olmaqla Azərbaycandan çıxmaq istəyirlər. Yəni, COP29 tədbiri də çalışırlar ki, Azərbaycanda siyas qoyu uğrasın, ancaq buna nail ola bilməyəcəklər. Məlum, göründüyü kimi çox güclü şəkildə həm Azərbaycan xalqı, həm Azərbaycan dövləti buna çalışır. Bu da əsas məqsəd məhz COP29 tədbirinin qarşı olan hücumlardır. Yəni, bu hücumların fəaliyyət göstərməsinin əsas səbəbi məhz budur. Ümumilikdə isə, bəli, sülh prosesinə mani olmaq, yəni sülhün əldə olunmasına mani olmağa çalışırlar. Bəs bununla nəyə isə nail ola biləcəklərmi sizcə? Əlbəttə ki, xeyr. Dəfələrlə olub ki, bu adını çəkdiyimiz oyunlar zamanı da buna cəhdlər olub. Yəni, bu açıq şəkildə müşahidə edilib, tarixdə də faktı olan yəni, buna nail ola bilməkdir.
Bundan əvvəl də nəinki bu ağı çəkilən Avropa təşkilatları, yəni Avropanın böyük ölkələrin rəhbərləri dediyi kimi Azərbaycana qarşı hücuma keçirdilər. Yəni, tutaq ki, açıq danışaq, Macron bir ölkənin prezidenti də Avropada güclü bir ölkənin, onun nail ola bilmədiyi bir şeyi, Avropa parlamentinin altında bir deputatı necə nail olacaq? Yəni, eyni xətti, açıq şəkildə Azərbaycana qarşı əsasız bəyanatlar, hücumlar səsləndirilir, gəh deyirlər ki, Azərbaycan Qarabağdakı erməniləri zorla köçürdük, gəh deyirlər ki, Azərbaycan daxilində ciddi problemlərlə, tamamilə əsasız uydurma ittihamlardır. Açıq şəkildə hər şeyi ortalığa qoyub Azərbaycan tərəfi, həmin o şəxslərin, hansı Xankəndinə köçürülən şəxslərin məsələsi də məlumdur, onlara faktiki olaraq təklif edilmişdir Azərbaycan ərazisində. Qalsınlar, vətəndaşlığı qəbul etsinlər. Bununla bağlı hüquqi prosedurlar var, hansı dünyada qəbul olunur. Və digər məsələlər də artıq şəkildə həll olunur. Yəni, bu gün ittihamlar Azərbaycana, belə deyim ki, yaxışmaz. Yəni, bunlar təbii ki, fiyasko uğrayacaq və Azərbaycan COP29 tədbirində istisnəvi edib keçiriləcək. Həmçinin söz müqaviləsi də yaxın müddətdə inşallah imza alınacaq və bu cəngizat qızı sözdə sabitliyin yaranmasını gətirəcək. Aydın da, çox sağ olun. Minnətdarıq, var olasız ətraflı suallarınızı cavablandırdığınıza görə, bəli, politoloq Zeynal Əmrəliyev bizim suallarımızı cavablandırdı.